Prezident kitabxanasında regionların sosial-iqtisadi inkişafı adlı elektron tam mətnli toplu istifadəyə verilib. Topluda maraqlı statistik nəticələr var. Onlardan biri də bundan ibarətdir ki, Prezident indiyənədək ölkənin 10 iqtisadi rayonuna daxil olan 69 şəhər və rayona 471 səfəri zamanı müxtəlif səpkili 2100 tədbirdə iştirak edib. Kitabxananın direktoru Mail Əhmədov bildirdi ki, əməkdaşların topladıqları və sistemləşdirdikləri tam mətnli elektron toplunun materialları 4 fəsildə istifadəçilərə təqdim edilir. Tam mətnli elektron sənədlər toplusu regionspresslib.az subdomeni vasitəsilə dövlət qurumlarının məsul əməkdaşlarının, bu sahəni araşdıran tədqiqatçıların, eləcə də geniş oxucu kütləsinin internet vasitəsilə istifadəsi üçün nəzərdə tutulur. Elektron toplu 4 fəsildə qruplaşdırılıbdır. Topluya daxil olan fəsillər rəsmi sənədlər, dövlət tədbirləri, regionlara səfərlər və bibliografiya adlanır. Rəsmi sənədlər fəslində indiyədək ölkə prezidentinin təsdiq etdiyi 4 dövlət proqramının 17 fərmanın və 715 sərəncamın tam mətni toplanaraq təqdim edilir. Növbəti bölmə dövlət tədbirləri adlanır. Bu fəsilə indiyədək keçirilmiş 89 müşavirə, konferans və iclasda dövlət başçısının 174 nitqinin, tədbir iştirakçılarının 460 çıxışının tam mətni verilir. Regionlara səfərlər adlı fəsildə dövlət başçısının infrastruktur obyektlərinin açılışı, əhali ilə görüşləri zamanı etdiyi 230 çıxış və bu tədbirləri əhatə edən bütün materialların tam mətnləri illər və rayonlar üzrə sistemləşdirilərək istifadəçilərə təqdim edilir. Bibliografiya bölməsində isə regionların sosial-iqtisadi inkişafına dair Prezident kitabxanasının abunə olduğu qəzet və jurnallardan 11 minə yaxın seçmə məqalənin bibliografik informasiyası təqdim edilir. Qeyd edək ki, elektron topluda Prezident İlham Əliyevin azad edilmiş torpaqlara səfəri və səfər zamanı etdiyi çıxışlar da yer alıb. Həmçinin tam mətnli elektron toplu mütəmadi olaraq yenilənir.